Rollarımı çox sevirəm. Hər dəfə yaxşı təklif gəlir. Bir aktyorun işi roldur. Niyə hər şeyə çəkilməsin? Bilmirəm, bahalı aktrisa necə müəyyən olur? Normal qonorar alıram. Şükür edirəm. Bundan çoxunu istəyirəm. Amma Azərbaycanda bazar balacadır. 6-7 min istəmək nə qədər düzgün olar? Kim istəməz? Amma necə? Aldığım qonorarlardan çoxunu təqdim etmişəm. 1 qəpik də alsam, 1000 qəpik də alsam, yaxşı oynayıram. Mənim üçün yola vermək adıma xələl ləkədir. Çox görürəm belə edən. Axşam az xəbər verir ki, bu sözləri əməkdar artist Kəmalə Müzəffər həftənin qonağı verilişində danışıb. Aktrisa illər əvvəl məşhur Vicdan haqqı serialından getməsi rejissor Rövşən İsaqla yaşadığı problemlə bağlı suala belə reaksiya verib. Vicdan haqqında 10 il əvvəl yaşanan hadisədir. Həmin hadisə səhhətimlə bağlı deyildi. Bəlkə serialdan getməsəydim, bu qədər möhkəm olmayacaqdım. Həmin serialdan sonra bir neçə rolum oldu. Getmək istəyirdim. Fikirləşirdim ki, buradan da getsəm kaprizli aktrisa olacağam. Möhrüm üstündədir, kaprizli aktrisa. Heç kim araşdırmayacaqdı ki, bu yazıq şəraitsiz yerdə çəkilib, nələrə tab gətirib. Gedə bilmərəm. Dayanmalıyam. Əgər Vicdan haqqında getməsəydim, indi bir daha kamera görməzdim. Çünki şəraitsizlik, rejissor səriştəsizliyi məni çox yorur. Soyuqdan donmuşam. Əl ayağım tutmayıb. İsti çay yoxdur, amma dözmüşəm. Kəmalə Müzəffər aparıcı Ulvira Qarayevanın, aktrisa Pərvin Abiyevanın çəkilişdə yemək belə vermirlər. Sözləri haqda dediklərinə belə reaksiya verib. Bu şeyləri deməklə nə olur? 2-3 saat ac qalsaq necə olar? Ailədə yemək yoxdursa ərimi atmalıyam, küçədə çəkilirəm, soyuqdur, şirdək. Bu o deməkdir ki, sən sənət adamı deyilsən.